Abu Bakır Əl-Miski, Əl-Miski, ətirli Abu Bakır. Quranla məşğul olan bir gənc idi. Quran öyrənən, öyrədən, Quranı əzbərləyən, həyatını Qurana ayırıb. Lakin işi də var, parça satmaqdır, qumaş. Və gedir hər gün bazara müəyyən qədər parçadan satır və qayıdır. Və fitnəkar, fahiş qadınlardan biri görür onu, gözü düşür ona. Və bir gün yoluna çıxır, deyir ki, evə gedək, o parçalardan mənə göstər, alım evdə də ödəyim pulu bu, haqqı bu. Deyir, yaxşı. O da gəncdir, safdır, nəticəni fikirləşmir. Olmaz axı, qadınla tək qalmaq olmaz. Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Bir qadın, bir kişi naməhrəm, tək qalarsa üçüncüsü kimdir? Şeytandır. Gəlir. Gəlir qadının evinə və evə girən kimi qadın sürətli şəkildə qapıları bağlayır. Bağlayanda və ona təklif edir ki, mənimlə yaxınlıq eləyəcəksən, zina eləyəcəksən mənimlə. Və deyir ki, Allahdan qorx. Özünü də, məni də oda salma. Və la təqrabu zina. Allah Teala deyir ki, zinaya yaxınlaşmayın. İnnehu kana fahişeten və sa'a sabila. Çünki o pis, iyrənc, fahiş bir yoldur, əməldir. Allah qadağa eləyib, eləmə. Deyir ki, yox, əgər etməsən, səs-küy salacam. Hamını yığacam bura ki, mənə təcavüz eləmək istəyirdin. Deyir, yaxşı, razıyam. İcazə ver, ehtiyacımı ödəyim, gəlim. İcazə ver, ehtiyacımı ödəyim. Qadın deyir ki, yaxşı, get. Və fikir verin qardaşlar, Allah Teala necə çıxış yolu açır ona. Gedir ehtiyacını ödəyir və öz nəcisindən sürtür üstünə. Çıxış yoludur. Və sürtür üstünə gəlir qadının yanına deyir ki, istəyirsən? Və bəd dua eləyir, lənət oxuyur ona ki, çıx evimi tərk elə. Çünki mundar iyi gəlir. Və yolda gedəndə hətta uşaqlar ona gülürlər. Ələ salla istehza eləyirlər ki, bu nə gündədir? Və gəlir evə yunur, təmizlənir və ibadəti, zikri, duanı artırır ki, Allah Teala onu çıxartdı. Və men yettəqilləhe yec'al lehu məxrəcə. Görürsüz? Kim Allahdan qorxsa Allah ona çıxış yolu açacaq. Açır Allah Teala. Və gecə yuxuda görür ki, ona bir dənə nida gəlir. Ki sən məndən qorxdun və o qorxu üzərində hətta özünü mındarladın. Ölənə qədər sənə gözəl ətir iyi verəcəm. Səndən gözəl ətir iyi gələcək. Deyir ki, səhər durur, gedir sübh namazına meçidə. Meçidə gedəndə insanlar buna deyirlər ki, səndən nəsə yaxşı iyi gəlir. Hansı ətirdən istifadə eləmisən? Və həmin anda səcdəyə qapılır. Allaha şükür səcdə isə eləyir ki, sənə həmd olsun ya Rab. Deyirlər ki, ölənə qədər o ətirin iyi ondan gəlirdi. Ölənə qədər. Hətta onu yuyanlar deyirlər ki, vallahi o iyi o gün bu gün ondan gəlirdi. Ona görə ona deyirlər ki, Əbu Bakır Əl-Miski, miski verirdi adam. Misk ətirin iyi gəlirdi ondan.